Dövlət Məşğulluq Agentliyi Qubada əmək yarmarkası təşkil edib. Quba, Qusar və Xaçmaz sakinləri üçün təşkil olunan aktiv məşğulluq tədbirində işsiz və iş axtaranlara 24 müəssisədən 200-dən çox vakant iş yeri təklif olunub. Yarmarkada öz kiçik biznesini qurmaq istəyən şəxslərin özünə məşğulluq proqramına, əmək bazarının tələblərinə uyğun yeni peşələrə yiyələnmək istəklərinin peşə hazırlığına cəlb edilməsi üçün qeydiyyat aparılıb. Tədbirdə 500-ə yaxın sakin iştirak edib. Bu əmək yarmarkasının əsas məqsədi işə götürənlərlə işsizlərin birbaşa təmasının yaradılması və vətəndaşlarımızın bu imkandan maksimum yararlanaraq öz münasib işlərini tapmalarıdır. Bizim şimal zonasına xas olan yəni turizm sahəsi üzrə və kənd təsərrüfatı sahəsi üzrə daha çox şirkət burada iştirak edir.